Salam, hər vaxtınız xeyir olsun dəyərli YouTube izləyicilərimiz. Komsomol dairəsi yaxınlığında magistral yoldan cəmi 200 metr məsafədə şəxsi tikili, yaşayışlı, tam hazır. Üzr istəyirəm, şəxsi tikilidir, ancaq hazırda yaşayış yoxdur. Tam hazır girib yaşaya biləcəyiniz 3 otaqlı həyət evimiz satışa çıxıb. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videonun daxilində qeyd olunur. Evimiz ümumilikdə 2 sot torpaq sahəsindədir. Yerdən 8 daş kürsüdə tikilib. Evin həyəti tamit daşlarla döşənilib. Həyətinə də maşın rahatlıqla daxil ola bilər. Mərkəzi kanalizasiya sistemi var. Evin ətrafına keçmək üçün zaborundan sağ tərəfdən geniş məsafəsi saxlanılaraq tikilib. Evin padvanına girişi var, çardağına girişi var. Kombisi, mətbəx mebeli, hamam sanitar qovşağın bütün aksesuarlarına qədər var. Qoşa daş evdir. Betonu, kəməri hər biri qaydasındadır. Evin ümumi sahəsi 90 kvadrat metrdir. Dəhliz sistemlidir. Kombinin həm aparatı, həm də radiatorlarına qədər hamısı qoyulub. Dəyərli izləyicilərim, evin qiyməti 75 min manat deyilir. Real alıcılar da olsa qiymətində endirim olunacaq evin sahibi tərəfindən. Sənədi də bələdiyyə sənədidir. Bura evimizin yataq otaqları. Yola yaxındır, hər tərəfi də yaşayış olan yerdir. Komsomol dairəsinə tam yaxın. Bu qədər. Əlavə nə sualınız olsa, buyurub zəng edin, məlumat alın. İzlədiyiniz üçün təşəkkür edirəm.